Assalamu aleykum dəyərli izləyicilər. Necəsiniz? İnşallah ki, yaxşı olarsınız. Bugün də boş idim, istədim bir video çəkəm. Elə belə, yəni məlumat vermək üçün yox, dovşanlar çəkim görsədəm. Bəli, ola bilər indi hansısa bir məlumatı vermək istəyərəm bu videoda. Elə deyərəm. Bugün də inşallah, amma əsas məqsədim dovşanları çəkib görsətməkdir. Gördüyünüz kimi axşam yemləri yeyirlər, yatırlar, dolaşırlar setkadan oradan. Görək inşallah bunların yeri mənə balaca gəlir. Bunların yerin bəlkə balaca, daha doğrusu yekətliyim. Hardasa, baxın oradan bura kimi, bu qapının ağzına kimi 1 metr 20-30 santim, 1.30 olmalıdır, 1 metr 30 santim. Buradan, bu divardan, bu divara qədər də ki 50 santim olar. Bu dişin yeri, amma bu dişin yeri genişlərdirsə uzunu buradan ora kimi 1.35-1.40 olar uzunluğu. Eni də ki buradan buradakı bir yox, əstəğfurullah 60 santiyə olar. Bunun yeri yaxşıdır. Bunun yerim istəyirəm yekəldən. Erkəyin yeri olsa yaxşıdır. Hardasa 1.20 beləsinədir. Yox, 1 metr belədir. Oradan buradakı deməli, oradan buradakı neçə olar? 90-95 santim belə bir şeydir. 1 metrlə 90 santim arasında bir şey dəyişir. Belə qalsa, bunları bu yekə dama bıraxıram. Bunların dörd bir yanı, bu tərəfi şifer vurulub, üstündən taxta vurulub, altı betondur. Bu tərəfi qaladır, altı betondur oranda. Burada kərpiçdir, altı beton, burada bu tərəfdə. Yəni, hər tərəfli betonlanıb, heç birdən çıxışı yoxdur. Amma bir dənə orada qalmışam ki, burada görürsünüzsə taxtalar var burada. Ondan sonra buralıqda, oralıqda hər nə. Dovşanları bıraxacam, gelib girəcək onun altına, oradan çıxartmaq. Özü onsuz da acı tutsa çıxacaq, amma ki, gəlib buralıqda balalayacaq taxtanın içində. Və taxtanın içində balalasa, baxamayım. Orada qalmışdıq. Taxtanın içində balalasa, buralıqda balalara baxamayacam. Balalar orada əzilib ölə bilər ya. Nə bilim, ana elə olur ki, ölü bala olur, ya bala elə ölsə onların yanında yuvaya yuvadan pis iyi gələcək, ana balalara yaxınlaşmayacaq, balalara baxmayacaq, ona görə də qalacaq, balalar elə öləcək. Ona görə belənçinə yeşik düzəltdim və burada saxladım. İşte bu taxtalar, burada nə varsa, buradan çıxsa, burada bomboş olsa, burada bıraxacam, gəlsinlər. Mənim üçün də yaxşı olar ki, yekə olsun yerləri. Belə bir fikrim var yəni. İnşallah üzü qabağa görək neyinir. Hər axşam da bunlara hərəsinə bir dənə, bir yox daha doğrusu, bir dənə alma. Əgər alma balacadırsa, bir dənə alma verirəm. Əgər alma böyükdürsə, bir alma 2 yerə bölürəm. Hərəsinə bir qusok verirəm. Yəni, birini 2 yerə bölürəm. Bununla bu birisinə bir qusok verirəm burada ilə. Buna da ki, adlayını birini kəsirəm axırı, həmlə. Yəni, hərəsinə bir yekə almadırsa, bir almanın yarısını verirəm. Balaca almadırsa, hərəsinə bir dənə balaca alma verirəm. Yəni, çox olmaz. Nəinki dovşana, hər heyvana, canlıya, yəni, hər bir qidanın çoxu ziyandır. Yəni, ona görə diqqət eləmək lazımdır. Bunların da yerlərin nə qədər təmizləsəm, xeyri yoxdur, elə bulaşır. Görürsünüz, bura yağ təmizləmişəm, yavaş-yavaş üzə bulaşmağa başlayır. Burağı da səhər-səhər təmizləmişdim. Bulaşıb, yenə. Belə. Səhərlərdəki elə arpa verirəm. Əlavə etə vermirəm. Günorta bir dənə belə hardasa bu boyda yer kökü, hərəsinə bir dənə. Yəni, hərəsinə bir dənə bu boyda yer kökü verirəm günorta. Ondan sonra günə yəni bir dənə verirəm, günorta verirəm bu boyda. Yer kökü də çox olmaz. Bir dənə hərəsinə balaca verirsiniz, bəs edir. Axşamdakı elə dediyim kimi bir almanın yarısını biraz kişniş süt verirəm.
Kişinin südünü də az verirsiniz. Yəni xeyirləri var. Şüd əsasən şüd, köpək ya da yəni xeyirdir. Həm vitaminlər var. Kişinin içində südünün də tərkibində. Bir də ki, burada petruşka deyirlər, nə deyirlər, o göy var. Bir ondan verirəm. Bir də 3 göydür. Kişinin süd, petruşka nə də ondan. Yəni, bunları verirəm axşam. Sonra yemdən sonra gəlir arpasını yeyir, gedir, yatır. Şu elkəyə də baxaq. Bilmirəm, bəlkə bu elkəyi dəyişdim. Bir dənə ağ dovşan istəyirəm, o da tapa bilmirəm. Ağ elkək dovşan istəyirəm. Ya bilmirəm, bəlkə bir dənə ağ aldım elkək, ya bir elkək, bir dişi ağ. Yoxsa ağ heyvan, yəni ağ dovşan buraxda çətin tapılır. Nədirsə, ancaq burada olan bu rəngdir, qaradır. Bir də ki, ağlı bu rəngli, ağlı bozlu, ya ağlı qaralı olur. Yəni, dumaq tapa bilməmişəm hələ ki. İnşallah görək. Bir-iki nəfərə demişəm, onlar da varsa onlardan götürəcəm. Görək, nə edəcək. Çünki nəsə, bu qəşəng elkəkdir əslində. Bəlkə heç bu elkəyi dəyişmədim. Bir dənə də ağ elkək gətirdim. Bura 2 yerə bölüb saxladım ikisində. Yəni, 2 dənə elkək olmağı pis dördü. Yəni, biri tütləşməyə ara verərsə, o birisi ilə tütləşdirirəm. Elə. Yəni, tütləşdirmək olar. Etək dişilərə baxaq. Dişilər əsas dişilərdir. Hamısı əsas əslində, hamısını çox istəyirəm. Amma ki, bu biraz əsəbidir. Bunu oynatmaq olmur. Nəsə, bax, görürsünüz, sığallayırsan, qaçır gedir. Bu dişi heç adama yaxın durmaq istəmir. Bura çağırıram, gəmi yenə bunu çağıranda gəlir. Nə oldu, ot verəndən bir şey çağıran kimi gəlir, gəl da, hər nə. Bu dişi yarıda çağıranda gəlir, bunu çağırsam gəlmir, gelib yanından sığallayım görək. Amma heç yəni, heyvana tez-tez əl vurmağı məsləhət görmürəm, çünki nətər, yəni boğaz heyvanlara, loru dildə desək, qarnı balalı, hamilə, nə bilim, belə bir şey, hərə bir cür deyir. Gözün kesim o bir şey qapıdan danışım, bura rahat olmadı. Harada qalmışdıq? Yəni, məsləhət görərəm ki, boğaz heyvanlara, qarnıballı heyvanlara çox da əl vurub əzməyəsiz. Çoxları deyəcək niyə? Çünki yəni, bu heyvanın qarnında bala varsa, bu heyvanı çox əzmək olmaz. Çünki bu qarnında bala zədələnə bilər. Nə bilim, yəni, bir çox səbəbləri var da, yəni. Ona görə çalışın, çox da eləməyin heyvanlara. Ümumiyyətlə, bir dişi dovşan boğazdırsa əgər, o dişi dovşanın yeri çox sakitlik olmalıdır. Gün işığı düşsün, həm yəni gün işığı nətər düşsün, çox belə nə işıqlı olmasın, nə də çox qaranlıq olmasın. Normal bir yəni işıqlı olmalıdır. Nə çox işıqlı, nə az işıqlı olmalıdır otaq. Yəni dam, daha doğrusu. Həm də ki, dovşan səssiz yerdə, sakit yerdə olmalıdır boğaz heyvan. Çünki dovşanlar əsasən yəni boğaz olduqda tez stresə düşür. Necə deyim? Belə deyim ki, yəni çox stresə düşür, yəni həyəcanlanır, eləyir. Heyvanı, yəni boğaz heyvan stres düşməməlidir. Yəni ona diqqət edin. Sağ olun, salamat qalın, videomuz da buraya qədər.